Yaraşı saat 3-3-dən də keçib, səhər tezləndən adamlar axın edir, indi də hər tərəfdən axın var, millətimiz şəhidlərinə sahib çıxır və inanın ki, əgər bu prospektdə bir nəfər də polis olmasa, heç bir problem olmaz. Səhər tezləndən axşama qədər yüz minlərlə insan bir ailənin üzvləri kimi mehriban, bir-birinin xətrinə dəymədən, səsini qaldırmadan bu yolu gedərlər, şəhidləri ziyarət eləyərlər və əziyyətləri də az olar. Sanki insanlara əziyyət verirlər. Bax, anlamaq mümkün deyil. İndi hələ görək, hələ bundan sonrasına hələ baxaq. İndiyə qədər olan ziyarətlərdə dəfələrlə daha ciddi problemlər də yaradıblar. Amma çox şükür ki, insanlarımızı ruhdan sala bilməyiblər və insanlarımız yenə də gəlir. Mən bu 20 yanvardan əvvəl dəfələrlə yazılar yazdım və açıq müraciət edirdim xalqımıza ki, şəhidlərə sahib çıxmaq bugün həm də Azərbaycana sahib çıxmaq deməkdir. Bilirsiniz, bizim müstəqillik uğrunda mübarizəmizin piki həmin bu 20 yanvar şəhidlərinin fədakarlığıdır. O bəziləri deyirlər ki, müstəqillik göydən düşüb, SSR-i öz-özünə iflasa uğrayıb, dağılıb, hamı müstəqil olub. Bu prosesdə olmayan adamlardır və diletantçasına da xalqın böyük mübarizəsini heçə sayırlar. Əslində, müstəqillik bax belə 20 yanvarda əsası qoyuldu. Fikir verin, indi gənc nəsil bilmir. 20 yanvardan sonra Azərbaycan xalqını ram etmək mümkün olmadı. Əvvəla 800 hərbi texnikanın və 32 min əsgərin olduğu Bakı şəhərində 1 milyondan artıq insan dəfinə gəldi, bu bir etiraz idi. Sonra 40 gün ümumbaşı tətili davam elədi. Təsəvvür edin, SSR kimi bir super dövlətin tam nəzarəti şəraitində 40 gün ölkənin bütün obyektlərində tətil davam elədi. Xalq matəm saxladı və heç bir Sovet İttifaqı ordusu ilə, Komünist Partiyası ilə nail ola bilmədi xalqın matəmini pozmağa. Komünist Partiyasından insanlar kütləvi şəkildə imtina elədilər. On minlərlə insan o zaman artıq kütləvi şəkildə yandırılmağa başladı partiya biletləri. Və Azərbaycan yalnız fövqəladə vəziyyət şəraitində saxlanıldı, düz müstəqil olana qədər. Fikir verin, deməli Azərbaycan bir il, 9 aydan sonra müstəqilliyini bəyan elədi və bütün o müddət ərzində Azərbaycan fövqəladə vəziyyət şəraitində saxlanıldı. O qədər müstəqillik istəyi güclü idi millətin ki, artıq risk eləmədilər ki, bir də ordunu buradan çıxartsınlar, bir də insanlara azadlıq verilsin. Elə bax, o vəziyyətdə amma gördülər ki, xeyri yoxdur. Nə qədər saxlamaq olar. SSR-i özü də iqtisadi baxımdan batırdı. Onu artıq gənclər də tarix kitablarından bilirlər. Son illərdə iqtisadi baxımdan iflasa uğramışdı. Ordu gücünə nə qədər saxlamaq olardı ki? Ona görə də məcbur oldular axırda xanla hesablaşmağa. Və əgər 20 yanvar kimi hadisələr olmasaydı, xüsusilə də 20 yanvar, çünki keçmiş SSR-də buna bənzər hadisələr olmuşdu, Tbilisi-də, Vilnius-də, amma heç biri 20 yanvar miqyasında olmamışdı. Mən heç inanmıram ki, əgər 20 yanvar olmasaydı, 91-ci ildə 19 avqust Moskvada o GKÇP olanda insanlar o cəsarəti göstərib, o zaman da tankların qabağına çıxardılar. Əslində, onlar nümunəni başdan götürmüşdülər. Bakıdan görmüşdülər ki, tankların da qabağında durmaq olar və ona görə də GKÇP məğlub oldu və SSR-i bununla da süquta uğradı. Amma SSR-nin süquta uğramasında ən həllici sözü 20 yanvar idi. Biz çağırış eləmişik, saat 3-dür də, biz başqa sizin belə deyək, saat 11-12 deməmişik ki, cəmaat gələndə gedib qoşulaq olarla. Biz saat 3-ə özümüz təyin eləmişik ki, özü könüllü şəkildə, müstəqil şəkildə gedib ziyarət etmək istəyənlər geçsinlər. Biz saat 3-ə təyin etmişik, adamlara demişik, minlərlə insan bizim çağırışımızla gəlib haladır və bu minlərlə insanın buradan görüş eləməsi çox çətin bir şey deyil. Minlərlə insan üçün bu geniş prospektdir. Bir neçə 100 metr uzunluğunda kalan olacaq, gedəcəyik, ziyarətimizi eləyəcəyik, amma dediyim səbəbdən imkan verir. Gəlin,
Oradaydı. Aksiyonu! Aksiyonu! Gəldik, gəldik və sizə heç nə olmadı, sizin canınız bəy. Yox, əvvəldən axı çox adam gəlirdi. Nətər indi qərar verildi ki, 15-15. Qazaxan bir dəqiqə yüzə. Yox, sayı da həmin qayda olur. Gör nə deyirəm? Bir 15 də var, bıraxın ki. Aynen. Yavaş yavaş, bağla, bağla, bağla. 15 olmadı, 5 oldu. Gözdür. Biraz daha çok adam var idi, daha çok adam var. 5 oldu. 5 oldu. Şeylerden de ne? Niyə görə belə edirlər? Xatirə gəlmişik, əziyyətlərimiz hamısı qurban olsun ora. Əli bəy, bayaqdan 25-30 buraxırdılar, indi siz gördülər 15 nəfərdir. Görürsünüz ki, bunun hamısı bir polis əməliyyatıdır mənə görə. Milli Şuranın kolonu minlərlə insan gedə bilməsin, öncə özlərinə təsəlli verirlər. Biz indi yəqin 10-15 nəfərlik qruplara böləcəklər və özlərinə təsəlli vermiş olacaqlar bu şəkildə. Əli bəy, necə saatdir ki, gözləyirsiniz? Saat yarım. Saat yarımdır gözləyirik. Hələ indi nə qədər də davam edəcək? Allah bilir. 90-cı illər sizin yanınızda, 22 yanvarda şəhidlərimizi dəfn edəndə belə sıxlıq yaşanmışdı mı? Qətiyyən, milyondan artıq adam. Eləmə, bağla. Sakitləşin. Salonlar gəlib satdı. Bir dəfə. Bax, bəy ayrı. Aydındır, aydındır. Bu məktəbdə yox, bunlar da olsun. Heç biri yox. Bir dənə var. Bayanlar, məsələn, bir dənə var. Deyilə deyilir. İmam Əli bin Şəhidənin xatirəsinə nifrətidir, həqarətidir. Qoymur ki, bir qurbatını ziyarət edəcək. Heç bu da şəhidlərə hörmət edər. Mən bilirəm ki, İlham Əliyevin vətəni sevən insanlara, demokratiya arzulayan insanlara nifrət var. Bəs bu şəhidlərə deyilir. Biz gedək nadmaz ziyarət edək, adamları bir-bir, iki-iki buraxırlar. Bu harada görür, bu nə rəzalət, bu nə düşük, bu nə abırsızlıq. Mən deyirəm, həqarət eləmək olmaz şəhidlərə, bu onlara qarşı həqarətdir. Və çox təəssüf edirəm ki, Azərbaycanda belə bir şey başlayır. Bu bütün dünyaya yayılır, görüləcək.
ki, bu nə cür davranırlar. Azərbaycanda heç bir dəyər qalmıyor. Hamısını bu haqqı ayaqlar alır. Ancaq dəyərsizliklər bu ölkədə mükafatlandırılır, önə çəkilir. Belə, çox təəssüflə qeyd edirəm ki, vəziyyət belədir. Səhv etmirəmsə, keçən ildə belə bir qarşı duruma yaranmışdı. Bəli, bəli. Polis əməkdaşları arasında. Polis əməkdaşlarında onlar sonlanlar da oldu. Bəli, bəli. Əli bəy saxlanmışdılar, Cəmil Həsənli saxlanmışdılar, başqalarını, jurnalistləri saxlanmışdılar. Biabırçılıq, rəzalət. Baxın, bax, nəyə düzüblər bu qədər? Prospektdir. Oradan bir dəfə nizamlayıb insanları buraxmaq olar, insanlar eyni axınla axıra qədər getməlidir. Bu kaskad polisləri düzməyin nə anlamı var? Nə isə, nüvə obyektidir. Doğrudur. Buradan da deyirlər 5 nəfər. Hə? Buradan da deyirlər 5 nəfər. Əlbəttə, Şahid vətəndaşları az öncə buraxırdılar, yəni hardasa bir 200-300 nəfər toplu şəkildə. Niyə görə sırf AXCP partisinin üzvlərini buraxmaq istəmədilər? Bilirsiniz, əslində güya öz aləmlərində siyasət aparırlar. Milli Şuranın, Xalq Cəbhəsinin rəhbərliyinin böyük bir kolonla ziyarətə getməsinin qarşısını alırlar bu şəkildə. Amma anlamırlar ki, indi internet təsiridir. Bizim çağırışımızla minlərlə adam gəldi ziyarətə, bizi saat yarım orada saxladılar. Onlarla internet mediyası, YouTube kanalları, Facebook səhifələri çəkdilər, göründü ki, bizimlə bərabər minlərlə insan gəlib. İndi onların arxasından polislərlə yardılar o kolonları ki, bütöv bir kolon olmasın. Açıqı, mən özüm orada xahiş elədim ki, biz keçəndən sonra da hər hansı bir qarşı durmaya getmək lazım deyil. Bunlar bir uşaq psixologiyası ilə oyun oynayırlar, özlərinə təsəlli verirlər bu şəkildə. Qoy olsun, əvvəla bizim məqsədimiz burada belə deyək, boy göstərmək deyil, ziyarətə gəlmişik. İkincisi, onsuz da bizim çoxlu sayda insanla ziyarətə gəldiyimizi hamı gördü. Bütün internetə çıxışı olan adamların hamısı gördü ki, biz minlərlə insanla gəlmişik. Qarşımızı zorakılıqla alıblar, o kolonu zəfələrlə bölüblər. İndi biz xahiş elədik ki, hər hansı qarşı durma olmasın, hamısı bir gün əziyyətlərimiz qurban olsun şəhidlərimizin ruhuna. Əsas onların ruhunu incitməməkdir. Çox təəssüf ki, ona qiymət verəcək qabiliyyətdə deyillər. Bax, Azərbaycan hakimiyyətinin problemi onda. O şəhidlərin ruhuna hörmət qoyacaq qabiliyyətdə deyillər. Və ona görə də bütün bu oyunları çıxardırlar. Bizə qarşı artıq ilbəyil bu əməliyyatları keçirdirlər. Birinci dəfə deyil, keçən il eyni ilə bu senari oldu. Əslində, 2014-cü ildən başlayıb bu əməliyyatlar. Və çox təəssüf ki, 2014-cü ildən, bax belə, polis əməliyyatı şəraitində adamlar qorxudulur, xeyl adam ziyarətdən imtina eləyir. Gördünüz ki, adamların ürəyi sıxılan vardır, uşağı ilə gələn var, yaşlı adamlar var, xəstə adamlar var. Onlar gəlirlər və saatlarla onları saxlayırlar. Və onlar növbəti dəfə gəlməmək qənaətinə gəlirlər. Bilirsiniz, burada bir məqsəddə, bir hissəsini mən dedim ki, Milli Şuranı, Xalq Cəbhəsini bizi dövrdə öz aləmlərində xalqdan ayırmaqdır məqsəd. Amma bu taktiki məqsəddir. Bir strateji məqsəd də var ki, ümumiyyətlə bu 20 yanvar Azərbaycan xalqı üçün çox da önəmli olmasın. İnsanların kütləvi şəkildə 20 yanvar ziyarətinə gəlməsi, bilirsiniz, müəyyən məsajdır. Azərbaycan dövlətçiliyinə, müstəqilliyinə verilən dəyərdir. Şəhidlərə dəyər verən sabah torpağa da dəyər verəcək. Sabah Azərbaycan üçün hansısa bir təxribatlar olanda həmin o şəhidləri ziyarətinə gələn yüz minlərlə insan onlar önə çıxacaqlar. Bax, onun olmaması üçün bu şəraiti yaradılır ki, ümumi iştirakçıların sayı azalsın. Və ona xeyri dərcədə də nail olublar ki, iştirakçıların sayı azalsın. Şəhidlərimizi ziyarət etmək üçün gəliblər. Uşaqları havada, balalarını da geyindirib, geçindirib, özlərindən bir yerdə gətirdilər ki, onlara şəhidlərin məzarını göstərsinlər, onları düzgün tərbiyələndirsinlər, onları vətənpərvərlik yolunda böyütsünlər. Və həmin insanlara, insanların yolunu kəsməyi, onlara
təzir göstərmək, məcbur etmək ki, o insanlar geri qayıtsınlar, yoldan keçə bilmədikləri üçün bu şəhərlərin qovuna hörmətsizdir. Bizə qarşı olanlardan da artıq danışmağa ehtiyac yoxdur. Özünüz görürsünüz ki, Milli Şuranın kolonunu görmək üçün bizi 5-5, 10-10 buraxmaq üçün nə qədər təzirlər oldu. Biz saat 3-ün yarısından burada gözlədiyimiz halda artıq saat yarımın, 2 saada yaxın vaxtı biz hələ indi gəlib bura çatmışıq. Yəni, sadəcə bir abırçılıq, birisiz bizə qarşı hörmətsizliyi biz keçirik, bizə qarşı olan haqsızlıqları keçirik. Amma şəhidlərimizin ruhuna heç olmasa 30 illikdə bunu eləməməliydilər də. Amerika Senatı bugündən bağlı bəyanatdan çıxış edir və Azərbaycanda şəhidlərin 20 yanvarı müstəqillik tarixinin, dünya müstəqillik tarixinin ən şərəfli səhifəsi adlandırır. İnsanların imperiya qarşı duruş gətirməsini böyük qəhrəmanlıq nəsə adlandırır və bununla bağlı xüsusi bəyanatdan çıxış edir. Amerika Senatı, xarici ölkələrin deməli, parlamentləri, digər qurumlar analoji münasibət sərgiləyir və şəhidlərimizin deməli, həmin o günün 20 yanvarın 30 illiyində şəhidlərin yoxuna qarşı bu qədər hörmətsizliyi görürüz. Bax, bu hörmətsizliyi bağışlaya bilmək. Yəni, özümüzə olan qarşı olanlar bir yana, amma şəhidlərə qarşı olan bu hörmətsizliyi şəxsən mənə çox ağırdır. Qadınlar ki, milli dövlət deyil. Bunlara qalsaydı Azərbaycan heç vaxt müstəqil olmaz. Güclərə çatdığı qədər o vaxtı bunların sələfləri çalışırdılar ki, SSR qalsın, Azərbaycan müstəqil olmasın. Onlardan olsaydı müstəqil Azərbaycan olmayacaqdı. Amma indi onlar müstəqil Azərbaycanın cəfasını çəkirlər, cəfasını çəkənlərin öz şəhidinə hörmət qoymağına da imkan vermək istəmirlər. Milli ruhun güclü olmasını özlərinə təhlükə görürlər. Milli ruh güclənir belə məqamlarda. 20 yanvar əslində Azərbaycan xalqını birləşdirən məqamdır. Əslində siz görürsünüz ki, bizim də bu prosesdən hər hansı bir siyasi məqsəddən istifadə eləməyə fikrimiz yox. Sonra minlərlə adam toplanıb, siz şahidsiniz, bax yol açıqdır. Biz oradan çıxandan yol açıqdır, yolda heç nə yoxdur. Bizi saat yarım orada niyə saxlamışlar? Siz özünüz düşünün, bax mən kütləvi informasiya vasitələrini nümayəndə eləyəm. Var edilir belə bir zərurət. Nəyə görə yol açıq ola-ola bizi saat yarım orada minlərlə insanı saxlamışdılar? Deməli, adamları incidirlər. Bu təkcə müxalifətə münasibət deyil, milli ideyalara münasibətdir. Azərbaycan torpağı üçün şəhid olan insanların ruhunu incitməkdir və Azərbaycanda milli ruhun ayaqda olmağından qorxmağın göstəricisidir. Bəli, milli ruhun ayaqda olmağını özlərinə təhlükə hesab edirlər. Ona görə də belə vasitələrlə, süni vasitələrlə saxlayırlar prosesi. Bax, süni maniyələr. Yol açıq. Baxın, çəkin yolu. Yol açıq. Yolda heç kim yox. Sadəcə süni maniyələr. Şərtlər xeyabanından tam prospektin başına qədər heç kim yox. Təəssüf ki, yox. Amma maniyə daha çox olardı adamlar. Kaşı daha çox olardı adamlar. Əslində, məsələn, biz adamların bura gələndə heç bizimlə yox. İstənilən saat çox adam şəhidləri ziyarətə gələndə biz məmnun oluruq, sevinirik ki, şəhidlər xiyabanından ziyarətə gələnlər çox olsun. Amma hər dəfə bu oyunları çıxardırlar ki, şəhidləri ziyarətə gələnlərin sayı azalsın. Niyə azalsın? Niyə narahatlar millətin öz şəhidlərə sahib çıxmağından? Səviyyəsiz bir oyun. Axın. Yol açıq, arxa da açıq, arxanı çəkir, arxa da açıldı, qabaq da açıldı. Siz, insanların kütləvi şəkildə hamının bəzi yerlərə getməsi həyatda var. Məsələn, idman yarışlarına gedə bilərlər, konsertlara gedə bilərlər, müzeylərə gedə bilərlər. Amma şəhidlərin xatirəsini yad eləmək üçün insanların kütləvi şəkildə axışması bunun dəyərlərə qiymət verilməsidir. Dəyərləri dəyərləndirməsi deməkdir. Hakimə isə bunu istəmir. Çünki bu dəyərləri dəyərləndirən insanlar sabahda seçki hüququ bundan bağız aparacaq, sosial hüquqları bundan bağız aparacaq, digər hüquqlar olurdu. Ona görə onu istəmirlər. İnsanların başqa yerlərdə basa-bas salması onlar heç maraqlandırmır. Amma bax, heyrətlənirlər ki, gör 30 il keçib, insanlar müstəqillik uğrunda, Rus tanklarının qarşısına çıxıb, o insanları hərəkət etdirən, oraya çıxardan his nə idi? Müstəqillik hissi, dəyər və dünyada məsələn bütün xalqlar üçün ən ali his onun müstəqil dövlət qurması hissidir. Bax, belə bir insanların xatirəsinin yad edilməsi hökumətə sərf edilmir. O istəyir ki, bir iki bayağı sözlə orada çıxsın, danışsın, İlham Əliyev bununla da bu məsələ bitsin, gəlsin, orada can dərdi bir dəsə, gül qoysun, ətir qoysun, bununla da bu mərasim
bilsiz, istəmir, qətiyyət. Yenə deyirəm, şəhidləri dəyərləndirən insanlar öz hüquqlarını da dəyərləndirəcəklər. Onlar onda mübarizə aparacaqlar. Öz hüquqlarını da mübarizə aparmağı bu şəhidlərdən öyrənəcəklər. Ona görə, bax, bu maniələri yaradırlar. İnsanlar yıpransınlar, usansınlar, gəlməsinlər ki, bu çətin bir şeydir və bununla da elə düşünürlər ki, insanlarda, bax, qəlblərində, düşüncələrində dönüş yaradacaqlar, alınmayacaq. İnsanlar fiziki olaraq buraya gəlmək bilərlər, ancaq bu ötən 30 il göstərdi ki, insanlar Azərbaycan xalqı bu şəhidlərin xatirəsinə layiqincə qiymət verir. Bildik. Gəlsin, Bakısın, qayt yolundakı tıxacın nizamı. Növbəti də həmin. Axşam 12-yə. Qoy altı həkim gəlsin. İnşallah. Əslində, hökumət öz əleyhinə ciddi əks təbliğat aparır. Bax, indi hamınız mətbuat burada çəkirsiniz. Qarşı boşdu mu? Boşdu. Arxa boşdu mu? Boşdu. Nədir mənası indi bizi burada saxlamağın və o adamları orada saxlamağın mənası nədir? Bunu axı adamlar görür. İndi canlı görməyənlər də sonra görəcək. Baxıb görəcəklər ki, biz saat 3-ə təyin etmişik ziyarəti. Özü könüllü şəkildə, müstəqil şəkildə gəlib ziyarətə getmək istəyən 10 minlərlə insan gəlib gediblər. Saat 3-də çox adam gəlmir bura, indi saat artıq 5 olur. 2 saatdə o minlərlə insanı, bizimlə birlikdə gələn adamları keçmiş Əzizbəyov dairəsinin qarşısında, 20 nömrəli məktəbin qarşısında saxlayıblar və indi siz bizimlə birlikdə şahidsiz, biz yolun ortasındayıq, qabaq da boşdu, arxa da boşdu. Deməli, heç bir gərginlik yoxdur, xahiş edirəm, qabağı da çəkin, arxanı da çəkin. Bax, bomboş yol, hər iki tərəfə boşdur. Görünənlər də bizi polislər ortada saxlayıblar, milləti də arxada saxlayıblar və böyük bir nariyyat da göndəriblər ki, arxadakı milləti bölsünlər. Keçinlər. Olanımız 15 gün bir-bir. Gözləyin. Bizlərə yol verin. Qolunuzu buraxın. 20 nəfər adam var. 15 nəfər deyil. 15 nəfər olmaz. Cəmi 15-dir deyil. 15 nəfər 20 nəfər olmaz. Cəmi 15 nəfərdir deyil. Hələ ümidiniz var mı ki, şəhərdəki yabanasa başlayacaq? Ümidim var. Keçən ildə belə bir şey yaşamışsın. Müəyyən adamları qaytarırlar, tutub qaytarırlar. Hani? Qaytarırlar ki, nəfər? 3-4 nəfəri qaytarırlar. Həviyyətsiz bir idarə etmənin əlində millət qalıb. Kanalosu bir başa gəlməlidir. Bəli, çox yaxşı. Baxın, deməli, nə qədər səviyyəsiz bir idarə etmə olar. Yaxşı tutaq ki, heç bax bu yoldaşlar da 15 nəfər də olmasın, məndən tək gedirəm. Nə olsun, saat yarım qabaq orada minlərin əhatəsində idik. Saat yarım qabaq. Bütün bu polis əməliyyatı hamısı ondan ötürü. Bir uşaq inatkarlığı ilə görün ölkə necə idarə olunur da. Deməli, bu boyda şəhər polisini, ölkənin daxili işlər nazirliyini səfərbər eləyiblər. Yox, Milli Şura ilə gələn adamları biz tikə parça eləyəcəyik, onları xırda qruplar ayıracaq, 10-10 eləyəcəyik, 15-15 buraxacaq, laf tək buraxın, bir-bir buraxın. Amma bu təkcə bizə münasibət deyil, laf. Bu millətin şəhidinə münasibətdir. Bu millət görmürmü sizin şəhidə münasibətinizi? Və bu millət necə sizə hörmət eləyəcək şəhidə bu münasibətə görə? Sizin bu siyasətin nəticəsində ildən ilə 20 yanvar ziyarətə gələnlərin sayı azalır və millət görür ki, kim şəhidindən ötürü hər cür risklərə gedir, hər cür fədakarlığı eləyir, kim də şəhidinə də nifrətlə yanaşır, hörmət qoymur. Budur bu siyasətiniz sizin. Bax, elə bu ağılda olduğunuza görə cəmiyyət içində heç bir gücünüz, dəstəyiniz yoxdur. Yalnız polis dəyənəyindən asıldı hakimiyyətiniz. Bax, buna görə sonra da oturub şikayətlənirsiniz ki, niyə görə bu xalq sizi dəstəkləmir, niyə görə seçkilərdə sizə dəstək vermirlər, niyə görə sizi müdafiə eləmirlər, sosial şəbəkələrdə müdafiə eləmirlər sizi. Bax, budur, bu siyasətinizə görə, bu primitivliyə görə, bu xalqla özləşməkliyə görə. 20 yanvardır, bütün yazılarımda yazmışam ki, bu milli birlik günüdür, milli qürur günüdür, kütləvi qəhrəmanlıq günüdür, dövlətçilik günüdür. Belə bir gündə bu qarşı durmanı yaratmaq,
bu cür bu kirsinlə, hikkə ilə bunu eləməyin hansı mənası var axı? Hansı ağıldan xəbər verir axı bu? Çox təəssüf, çox təəssüf. Heç düzəlmək fikirlər yoxdur. İldən ilə təkrarlayırlar eyni səhvi. Biz hər dəfə doğru olanın nə olduğunu izah edirik ki, bəlkə başa düşdülər. Amma çox təəssüf ki, başa düşmək, səhvlərini düzəltmək fikirləri yoxdur. Çox təəssüf ki, həmin səhvi davam eləməkdə israrlıdırlar. Bax, indi biz yolun sonuna yaxınlaşmışıq. Artıq alov qüvvələri birazdan Milli Məclisin qarşısında olacaq. Çəkin zəhmət olmasa, görün, bax, yol bomboşdur. Bax, biz orada bariyeri aşandan sonra siz şahidsiniz ki, polislərdən başqa yolda heç kim görməmiş, elədimi? Bax, bu qədər jurnalistlər şahiddirlər. Biz orada saat 2 saatə yaxın saxlandığımız zaman təncəmə bütün prospekt boşmuş. Polislərdən başqa heç kim yoxdur. Şərait yaradıldılar, hamı çıxıb gedib, yol bağlanıb. Bizdən qabaqda hamı çıxıb gedib, ziyarətində iştirak edib. Ancaq Milli Şuranın çağırışı ilə gələn adamların qarşısında bax, bu polis əməliyyatını həyata keçirdib, özlərinə təsəlli verirlər. Ha, gözləyin, sizin bu ağıllı hərəkətinizə görə Azərbaycan xalqı sizə dəstək verəcək. Deyəcək, maladəsiz. Deyəcək, ayinə gözəl elədiniz. Bu ağılla ölkəni idarə edirsiniz, ona görə də sizin heç vaxt siyasi gücünüz olmayacaq. Dəyənək gücü ilə də bir yerə qədər. Dünya təcrübəsi göstərir ki, dəyənək gücü ilə bir yerə qədər getmək mümkündür. Dəyənək gücü ilə əbədi hakimiyyət qurmaq olmaz. Başqa bir məqam deyil. Bu Şəhidlər xiyabanında bircə 20 yanvar şəhidləri uyumur. Orada daha çox ərazimizin müdafiəsi üçün döyüşlərdə həlak olan bizim vətəndaşlarımız, soydaşlarımız uyudur. Baxın, bu düşmən ölkənin rəhbəri, hansı ki bizim vətəndaşları qətlə yedib, onun rəhbəri Xankəndini su dəyirmanının yoluna döndəribdir. Orada hərbi baza tikir, nə bilim, yol çəkir. Onun qabağını ala bilmirlər, almaq istəmirlər. Ancaq bax, bu şəhidlərə ehtiram göstərmək istəyən insanların qarşısını alırlar. Budur. Gedib Qarabağın gələn Ermənistan rəhbərlərinin qabağını kəsinlər, bacarırlarsa. Onların qabağı, o şəhidləri onlar qətlə yetiriblər, öldürüblər. Həmin rəhbərlər rahatça gəlib Xankəndinə gedirlər, dərman yoluna döndəriblər. Sonunda da səhv edirlər. Keç keçək də. İnşallah. Ha, gəldik deməli, artıq son mərhələləri keçirik. Bax, buradan düz Şəhidlər xiyabanı görürük artıq. Deməli, mən istəyirəm ki, bu, necə deyirlər, sənədli, sübutlu Azərbaycan xalqı görsün bunu ki, biz o 20 nömrəli məktəbin qarşısında bir saat yarım saxlanmışıq. Oradan bir çıxandan indiyə qədər hələ mülki əhali görməmişik və artıq xiyabana saxlıq. Yolda yalnız 5-6 polis qadrları var. Böyük bir polis ordusu da göndərilib arxada Milli Şura ilə ziyarətə gələn adamları onları paramparça eləsinlər, xırda qruplara bölsünlər və o şəkildə bizim xırda qruplarla ziyarətimizə şərait yaradılsın. Bax, mən istəyirəm ki, Azərbaycan xalqı bunun şahidi olsun. Bu cılızlığın, bu uşaq inadkarlığının, bu siyasətdən kənar davranışın, bu səviyyəsiz davranışın Azərbaycan xalqı şahidi olsun. Və həm də bu sadəcə bir siyasi cılızlıq deyil, Azərbaycanın əsl dövlətçiliyinə münasibətdir. Vətənpərvərliyə, şəhidlər xiyabanına, şəhidlərə münasibətdir. Çox təəssüf eləyirəm. O insanlar isə böyük qəhrəmanlıq elədilər. Caman canlarına qıydılar. Və onlar çəkinmədən canlarını qurban verdilər. Canlarını qurban verdilər. Tankların qabağına getdilər. O zaman da onların hərəkətini hamı başa düşmürdü. O zaman onlara təsəvvür eləyin ki, elə bizim öz soydaşlarımızın arasında ekstremist, radikal deyənlər var idi. Onların mübarizəsini qiymətləndirməyənlər var idi. Amma zaman göstərdi ki, fədakar insanların həmin bu mübarizəsinin sayəsində Azərbaycan dövləti müstəqilliyinə qovuşdu. Çünki o gün Azərbaycanın dövlət müstəqilliyi uğrunda mübarizənin ən önəmli bir mərhələsiydi. O gün məhz Azərbaycanın dövlət müstəqilliyinin taleyi müəyyənləşirdi. Əgər o gün o əzəmətli dirəniş olmasaydı, 1 il 9 ay sonra Azərbaycanın dövlət müstəqilliyi də gerçəkləşməyəcəkdi. Mən bunu bir dəfə vurğulamışam.
Əgər azərbaycanlıların 20 yanvar dirənişi olmasaydı, 91-ci ildə GKÇP baş verən zaman Moskvadakı dirəniş də o cür uğurlu ola bilməzdi. Əslində, Moskvadakılar da 90-cı ildə Bakıda baş verəndən nümunə götürdülər ki, yalın əllə tankların qarşısına çıxmaq olar, əsas insan iradəsidir. Əsas insan iradəsi o məğlub edilməzdi və şəhidlərimiz bunu nümayiş etdirdilər. Bu gündə 30 illikdə Azərbaycan xalqı kütləvi şəkildə sevə-sevə gəlir onları ziyarət eləməyə, onların ruhuna bir təsəllidir. Çox təəssüf ki, onların ruhuna bugün hamı bu hörməti qoymur. Problem yaradanlar da var, bu ziyarətə problem yaradanlar da var. Amma əsas millətin qiymətidir. Millət qəhrəmanlarını sevir, qiymətləndirir və Azərbaycan var olduqca 20 yanvar və Qarabağ şəhidlərinə hər zaman hörmət, minnətdarlıq hissi də təmin olunacaq. Səndaşları niyə buraxmışsınız? Bunlar nədir? Çox təəssüf. Xalqımız olduqca səviyyəli, səliqəli, bax, o ən tünlük olan yerdə biz yanmışdıq. 20 nömrəli məktəbin qarşısında, əvvəl Əzizləyev dairəsində və siz də bizimlə bərabər idiniz. Heç kim, heç kimin ayağını belə tapdamır. Kim özünü yaxşı hiss eləmirdisə, qadınlar, uşaqlar, onlara yol verilirdi, adamlar özü şərait yaradırdı ki, onlar tərk eləsinlər, geriyə qayıtsınlar. Siz bunun hamınız şahidi oldunuz. Yəni, Azərbaycan xalqı mədəni xalqdır. Azərbaycan xalqının bir-birini ayaqlayacaq halı yoxdur. Amma görürsünüzmü, onu yaratdılar. Gedib arxadan o polis əməliyyatını keçirdib, o basa-basa yaratdılar. İndi məlum olur ki, deməli, müəyyən sayda adamlar xəsarət alıblar. Deməli, artıq qabaqda görüləcək iş yoxdur. Ona görə bu rezerv qüvvələri də göndərirlər arxada. Həmin o basa-basa yaratmaq, adamlara zülm etməkdən ötürür. Çox təəssüf. Çox təəssüf. Siz o hamı, bütün dünya görüb o vaxtı, deməli, 22 yanvarda şəhidlərin dəfini hansı izdihamla həyata keçirdi. Onda belə, siz orada şəkillərdə bir polis görürsünüzmü? Yoxdur. Amma milyondan artıq insan hansı intizamla, hansı nəzakətlə, qarşılıqlı hörmətlə o prosesi, özdə o emosional vəziyyətdə həyata keçirdilər. 90-cı illərin əvvəllərində 20 yanvar ziyarətində daha çox insan gəlirdi. Bəlkə milyonla, milyon daha artıq insan gəlib iştirak edirdi. 92-ci ildə, 93-cü ildə, sonraki illərdə çox adamlar gəlirdi. Və heç bir polis müdaxiləsi olmazdı. İnsanlar, yüz minlərlə insan səhərdən axşama qədər gəlirdilər, ziyarətlərini həyata keçirirdilər. Heç kim narazı qalmırdı, daha çox adam gəlirdi. Hamı 20 yanvara əvvəlcədən hazırlaşırdı, özündə şərəf borcu bilirdi. Amma 2014-cü ildən bu polis əməliyyatları başlandı. Əvvəl bizim yadında olanlar var, əkilimizi əlimizdən aldılar. Ki, əkil qoyma olmaz. Əkil monopoliyadadır. Bir adam əkil qoya bilər şəhidlər xiyabanına. Sonra bax, indi gedəcəyi görəcəksiniz. Qarabağ şəhidlərini ayırdılar, deməli, şəhidlər xiyabanına. Oraya gətirib sıx ağaclar əkdilər, kollar əkdilər və elə vəziyyət yaratdılar ki, Qarabağ şəhidlərinin cənazələri oradan görünməsin. Sonra da yolları kəsərək, bax bu polis kordonlarını qoyaraq, ilbəyi balaca qruplara insanları bölərək bu əziyyəti verdilər və adamların hamısı eyni iradəli sahibi deyil. Xeyli adam artıq qərara gəldi ki, heç gəlməsin artıq ziyarətlərə. Artıq məhz bu çətinliklər səbəbindən, bu çətinliklər səbəbindən artıq elə şərait yaratdılar ki, xeyli adam gəlməsin artıq. Və bugün görünən bu çətinliklər adamları xeyli dərəcədə pisikdirir. Onlar nə iləsin, onlara əmr edir, onlarla bir şey yox. Bu siyasəti onlara aparmır. Deməli,
bütün bu çətinliklər minlərlə, on minlərlə insanı ruhdan salır. Onlar şəhidləri xatirəsini yad eləmək istəyirlər, amma bu əziyyəti çəkmək istəmirlər. Saatlarla gəlib buralarda qalmaq istəmirlər. Bu əziyyətlərin şahidi olmaq istəmirlər. Hamının fiziki imkanları bir deyil, səhhəti bir deyil, iradəsi bir deyil. Və belə-belə adamları 20 yanlar ziyarətindən fizikdirirlər. Bak, ən əsas və ən negativ məqam budur. Əslində, indi biz nə görürük? Deməli, biz yolun əvvəlindən, 20-ci, 20 nömrəli məktəbin əvvəlindən düz şəhidlər xiyabanına qədər polisdən başqa heç bir ziyarətçi görmədik. Bax, bu, Azərbaycan hakimiyyətinin hər il apardığı 20 yanvar siyasətinin ağır fəsadlı nəticəsidir ki, bu gün saat 5-dir, əslində hələ gün başa çatmayıb. Və buna baxmayaraq, adamlar az gəlir. 30 illikdir, əslində dövlət səviyyəsində kampaniya getməli idi. Etmədilər. Heç olmasa normal gələnlərə də mani olmamağa da ağıllar kəsmədi. Və nəticə etibarilə bu gün ona nail oldular ki, adamlar nisbətən 30 illiklə müqayisədə az olsun. Əslində 30 illiklə bağlı adamlar daha çox olmalı idi. Amma bu az adamlara da xeyli problem yaşatdılar. Süni basabas, qarşı durma, qruplara bölmək, saatlarla yollarda saxlamaq, bax budur münasibət. Əlbəy, həm də 30 illik dövrdə, yəni keçmiş dövrdə bu məsələlərə hüquqi qiymət verilmir, yəni müzakirə olunmur parlament? 20 yanvarla bağlı əlbəttə, əvvəla 20 yanvara hüquqi qiyməti elə bilin ki, Azərbaycan o vaxtı Sovet Sosialist Respublikalar İttifaqı idi hələ, onun ali soveti Elmirə Qafarovanın rəhbəri yönəyirə həmin an qiymət verildi. Bunu biz qiymətləndirmək, kimsə indi bu tarixi özünün boyuna uyğunlaşdırmalı deyil. Həmin 90-cı ildə o qanlı yanvar ordu burada ikən hüquqi qiymət verildi. Ondan sonra Azərbaycan parlamenti təbii ki, buna münasibətini daha sonra bir daha bildirdi. Müstəqillikdən sonra yenidən bu məsələyə münasibət bildirildi. Həmin gün, həmin saat o milyonların qarşısında xalq cəbhəsinin münasibəti elan olundu. Və hüquqi qiymət hər zaman verilir. İndi o yalan söhbətdir. Siz yəqin onu eşitmişsiniz ki, televiziyalar səhərdən axşama qədər danışır ki, Heydər Əliyev buna hüquqi qiymət verməyənə qədər heç kim hüquqi qiymət verməmiş. Növbəti bir yalandır. Tamamilə yalandır. Hüquqi qiymət anında verildi, sonradan həmin qiymət daha da təkmilləşdirildi və bu bir işğal idi. Hüquqi qiyməti bu il çorradılar əslində 30 illikdə. Nə ilə çorradılar? Primakovun xatirə gününü keçirməklə. Bəli, bu əslində yanvar qırğınının 30 illiyində Primakovun xatirəsini qeyd eləmək əslində 20 yanvar şəhidlərinin xatirəsini birbaşa aşağılamaq idi. Bu işdə ən böyük məsuliyyəti daşıyan şəxs birbaşa Yevgeni Primakov idi. Buradakı bütün əməliyyatlara rəhbərlik edən şəxs. İndi Azərbaycan hakimiyyəti ona xüsusi hörmətlə yanaşır. Çox təəssüf ki. Bəli, Azərbaycan xalqının qiyməti məlumdur. Azərbaycanın milli demokratik qüvvələrinin qiyməti məlumdur. Və dünya da bizim qiymətimizin əsasında qiymət verir. Azərbaycan hökuməti də baxın. Bax, ürəklərindən keçər ki, ümumiyyətlə, heç bu 20 yanvar qeyd olunmaz. Bax, bunlar ona elə bir artıq bir şey kimi baxırlar. Amma çarələri yoxdur. Azərbaycan xalqının içində o dövlət hissi, milli müstəqillik hissi, şəhidlərə sevgi o qədər güclüdür ki, onu açıq ifadə edə bilmirlər. Dolayısıyla istəyirlər ki, adamlar besin, gəlməsinlər, desinlər nə var, oldu, keçib qardı, unutursunlar, adamlar az gəlsin, bəli. Amma onu dolayısıyla eləyirlər, onu açıq-aşkar eləməyə cəsarət eləmirlər. Çox təəssüf ki, həmin o igidlərimizin canı bahasına qurulmuş müstəqil Azərbaycanı xalqın içindən çıxan gerçək bir xalq hakimiyyət idarə edir. Problem bundadır. Əslində, onlar deyirlər ki, əsr qiyməti Heydər Əliyev verdi. Heydər Əliyev 20 yanvarın təşkilatçılarının siyasından Primakovun adını çıxartdı. Özü də yanvar hadisəsindən sonra Moskvada Azərbaycan SSR-in daimi nümayəndəliyində mətbuat konfransı keçirdi. Dedi ki, bütün günahlar Azərbaycan rəhbərliyindədir. O, Qarbaçov aldadır və Azərbaycan xalqı SSR-yə, sosialist ideallarına sadiq xalqdır. Hansı ki, Azərbaycan xalqı müstəqil yolundan bu arzaq varırdı və ona görə cəzalandırır.
Heydər Əliyev Azərbaycan xalqının həm də şəhidlərin ünvanına böhtan atdı ki, güvək onlar sosializm, SSR ideallarına sadiqdir və Qarbaçovun da heç bir günahı yoxdur. Vəzirov ona buradan yalan məlumat edir. Vəzirov daha doğrusu Qarbaçovu təmizəz qaçmaqla məşğul olur. Azərbaycanlı, könüllü, gedib savaşa, erməni ilə vuruşub, onları unutturmaqdan ötürü, bax, o kollardan o divarları düzəldiblər. Biri çıxsın, millətin qabağına izahatı versin ki, məzarlar, o şəhid məzarları niyə gizlədilib? Kimdən narahatdırlar? Kim o görsə o şəhid məzarlarını ondan narahat olurlar? Niyə Azərbaycan xalqı onun ərazi bütövlüyü uğrunda, torpaqlarının işğal olunmaması uğrunda canını vermiş o qəhrəmanlarının məzarını heç olmasa nəzərləri ilə hər il bura gəlib gedəndə bir ziyarət eləməsin, onlara rəhmət oxumasın, istəyəndə qalxıb görün, istəsəz biz oru keçməyə necə keçəcəyik biz oru? Onların məzarını da artıq onların sanki həbs ediblər. Çox götürürlər məzarlar. Tənha məzarlardır o məzarlar. Bilirsiniz onlar, gənclər bəlkə də bilmirlər. O, deməli, bu kolların arxasında minlərlə şəhid məzarı var. Minlərlə. Əksəriyyəti könüllü savaşa getmiş insanlar. Amma indi əksini fərz edin. Onların bu ara şəffaf olurdu. Hər dəfə bura gələn diplomatlar, beynəlxalq təşkilatların təmsilçiləri görürdülər ki, burada böyük bir şəhidlər xiyabanı var və bu şəhidlərin bir hissəsi birbaşa 20 yanvar şəhidləridirsə, amma xeyr hissəsi də Azərbaycan torpaqlarının müdafiəsi üçün canını qurban vermiş olan şəhidlərdir. Bunun görülməsini, dünyanın bunu bilməsinin Azərbaycan xalqına hansı ziyan ola bilərdi? Xeyrindən başqa, dövlət təfəkkür yoxdur, dövlətə, millətə sevgi yoxdur. Ona görə də heç bax axtarsan, bugün bax hökumətdə olan adamlardan nə o 20 yanvara qədər ki prosesdə iştirak edən var, nə Qarabağ savaşında iştirak edən var. Bütün o proseslərdə öz şəxsi maraqları ilə məşğul olurlar, burada alverləri ilə filanla məşğul olurlar və ona görə də anlamırlar, anlamırlar. İndi isə biz artıq çatırıq. Allah onlara rəhmət eləsin, Allah imkan versin ki, Azərbaycan xalqı onların haqq elədiyi gerçək. Gerçək milli xalq hakimiyyəti qursun və onlara Azərbaycan xalqının sevgisi, sayğısı əbədi olsun, olacaq inşallah.